Nə tər dalapasa? Nə tər qəşək? Qirdi? Hə. Yorğadan çıxmadı ki? Yox. Xoşuna gəldi? Hə. Bombadır? Hə. Qəşəkdir yoxsa bombadır? Bombadır. Sürdü qardaş, qəşək normal nə? Arada da biraz buraxdı. Maşın səmiyyən çəkəmərdim. Normal nə gedir? Bəyəndi. Əsas odur Xəlil müəllim bəyəndi. Bir dənə də başından öp qadını. Həm də öp onu. Oy, mallah deyilsə. Hı? Ne diyorsun? Diyelim ki ağzını bıraksaydın uçacaktı. O Halil o bak günlerde attın ha. Bıraksaydı uçacaktı.